Uşaq hüquqları haqqında Azərbaycan Respublikasının qanununa əsasən 18 yaşına çatmayan və tam fəaliyyət qabiliyyəti əldə etməyən şəxslər uşaq hesab olunurlar. 18 yaşadakı şəxslə bağlanmış nikah erkən nikahdır. Uşaq yaşında nikaha daxil olanların əksəriyyətini təhsilsiz, heç bir peşənin sahibi olmayan, iqtisadi baxımdan özünü idarə edə bilməyən və öz hüquqları barədə məlumatsız olan qadınlar təşkil edir. Təhsilinizi davam edin ki, övladınıza düzgün tərbiyə verən ana, ailənizə maddi dəstək verən qadın, cəmiyyətə töhfələr verə biləcək bir vətəndaş olasınız. Bütün taleyiniz bir qərarınızdan asılıdır. Doğru olanı seçin, təhsili seçin. Erkən nikah yalnız qızların ümidlərini və xəyallarını məhv etmir, onların sağlamlıqlarına da ziyan vurur. Arzuolunmaz hamiləliyə, ana və körpə ölümünə səbəb olur. Qızların reproduktiv sisteminin pozulmasına gətirib çıxarır. Qızlarımıza dəyər verək, onları erkən nikahlardan qoruyaq. Uşaqların xəyallarını qoruyaq, erkən nikaha yol verməyək. Gəncliyində erkən nikahını yox, gələcəyini qur. Erkən nikah bir çox hallarda, ailələrdə münaqişələrə, boşanmalara və nəticədə sosial cəhətdən həssas qrupların sayının artmasına səbəb olur. Valideynlər bunu bilməlidir. Erkən nikah məfhumunu əhatə edən hər bir şeyin ölçüsü var. Məsuliyyəti böyükdür, fəsadları böyükdür. Kiçik olan tək şey bu ağır yükə məruz buraxılan uşaqların yaşıdır. Gənclərimizə özlərini tam şəkildə tanıyıb, öz ayaqları üzərində durmağı bacardıqdan, ailənin nə olduğunu tam anladıqdan sonra ailə həyatı qurmağı tövsiyə edək. Uşaqlarımızın hüquqlarını qoruyaq, erkən nikaha birgə yox deyək. Hər bir uşaq xoşbəxt gələcəyə layiqdir.